Salam Əziz Fabirlik ailəsi, dəyərli komandam, hər birinizi 5 saylı kataloqun başlaması münasibətilə bir daha təbrik edirəm. Keçən kataloq, yəni 4 saylı kataloqda multi aşbaz aksiyasına start verən bütün məsləhətçiləri təbrik edirəm. Yerdə qalan 7 addımları uğurla başa vurmasını arz edirəm. Arz edirəm ki, bu 7 addım dövründə sizin şəbəkənizə sizə etibarlı, sadiq və pozitiv məsləhətçilər gəlsin. Və keçən kataloq multi aşbaz aksiyasına qoşula bilməyib, heyfsilənən məsləhətçiləri də Fabirlik şirkəti unutmayıb. Belə ki, əgər siz keçən kataloq qoşula bilməmisinizsə, bu kataloq ərzində, dövründə 200 bal dəyərində sifariş yerləşdirin və multi aşbaz aksiyasına start verin. Bu hələ son deyil. Əgər siz şəbəkənizə bu kataloq devrində məsləhətçi dəvət etsəniz, yəni məsləhətçi 5 saylı kataloqda qeydiyyatdan keçsə və o 100 bal dəyərini sifariş yerləşdirsə, həmin məsləhətçi də multi aşbaz aksiyasına start verə bilir. Amma onlar keçən kataloq başlayanlardan bir kataloq gec bitirəcəklər. Baxın, Fabirlik şirkəti görün, hər zaman bizi düşünür, bizi fikirləşir və bizə böyük yüksək şanslar təklif edir. Və bu şansları dəyərləndirməyə tələsin. Hər birinizə uğurlar arzu edirəm. 5 saylı kataloqda ən yüksək uğurlarınızı görməyi arzu edirəm.